Hörmətli Mühacir televiziyasının izləyiciləri və Korrupsiyaya Yox səhifəsinin izləyiciləri, hal-hazırda biz Gözəl xanımın evinin qarşısındayıq, AXC funksionerinin və aldığımız son məlumata görə Gözəl xanım artıq öz evinə yaxınlaşır. Biz sizə canlı efir vasitəsilə bütün məlumatları çatdırmağa davam edəcəyik. Artıq Gözəl xanım Gözəl bayramlı artıq yaxınlaşdı və biz canlı yayımızı davam etdiririk. Gəlin Gözəl xanım. Çox şadıq. Necəsiniz? Yaxşıyam, sağ olun. Yaxşıyam. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Təşəkkür edirəm hamınıza. Mətbuat nümayəndələrinə hamınıza təşəkkür edirəm. Bu belə günlərdə həbsdə olduğum müddətdə tək qoymadınız məni. Sağ olun, var olun. Minnətdar hamınıza. Salam. Sevinci yaşamaq. Yəni əslində mən açığı gözləmirdim də, çünki bilmirdim. Mən müraciət də eləməmişdim, amma radioda deyiləndə orada bizim məhkum dostlarımız eşitmişdi. Onlar qışqırdılar, birinci mənim adımdı. Elə bildilər tək qadın olaraq mənəm. Amma bilirsiniz də 25 nəfər bizim cəza çəkmə müəssisəsindən çıxdı. Yəni təbii azadlıq hər kəsə bir sevinç bəxş eləyir. Hər kəs azadlıqda olmağa layiqdir. Mən də təxminən 2 ilə yaxın bir müddətdə heç bir əsas olmadan qondarma ittihamlarla azadlıqdan məhrum oldum. Həbs cəzası çəkdim. Amma buna rəğmən o həbsdən azad olunmağım xəbərini o qədər yüksək, yəni sevinclə qarşılaya bilmədim. Çünki mən bildim ki, Azərbaycanda bilirsiniz ki, siyasi məhbus problemi var. Çoxlu sayda siyasi məhbuslarımız var. Mən bildim ki, siyasi məhbus dostlarımdan xeylisi azadlığa buraxılmayıb. Bir qrupu buraxılsa da biraz ona görə məyus oldum. Amma sevindim də ki, bir qrupda dostlarımız, siyasi məhbuslarımız azadlığa buraxıldı. Yəni bu sevinci yaşamağı bütün siyasi məhbuslarımıza, ümumiyyətlə bütün məhbuslara arzulayıram. O cümlədən bütün qadın dustaqlara, məhbuslara arzulayıram. Yəni mənim olduğum müəssisə kişi müəssisələrindən fərqli olaraq çox həssas bir yerdir. Qadınları həbsdə görmək, müxtəlif kateqoriyadan olan, yəni çox ağırdır. Çox ağırdır. Açığı mən qadınları fikirləşirdim ki, mən siyasi fəaliyyətimə görə bunu normal qəbul edirdim, amma bəzən elə məsələlərə görə həbsdə olan, elə cinayət törədib həbsdə olan qadınlar var və ya kiçik bir xətaya görə həbs olunan qadınlar var. Yəni ona görə mənim psixoloji baxımdan qadın cəza çəkmə müəssisəsi daha bir ağır yer idi. Amma yenə də şükürlər olsun ki, bizə verilən cəzanı heç bir əsas olmadan bilirsiniz ki, mənim siyasi fəaliyyətimlə bağlı idi bu. Yəni, kifayət qədər normal mənə elə gəlir keçdi. Səhhətimdə kiçik problemləri çıxmaq şərtindən bilirsiniz ki, həbsxanada elə effektiv bir müalicə ala bilmədim. Hər şey qaydasında, əhval ruhiyyəm də yaxşıdır. Mən bütün Azərbaycan cəmiyyətinə təşəkkür edirəm, bütün mətbuata təşəkkür edirəm ki, belə günlərdə həqiqətin yanında oldunuz, mənə, ailəmə, yaxınlarıma dəstək oldunuz. Bütün siyasi məhbuslarımızı tezliklə azadlıqda görmək istəyirəm. Ümumiyyətcə, bütün məhkumların öz ailələrinə qovuşmağını arzulayıram. O cümlədən bütün xanımların tezliklə öz ailələrinə qovuşmağını arzulayıram. Gözəl xanım, siz əlbəttə çox yormaq istəmirik, çətin keçməyək sizin üçün bir müəyyən mənada. Amma izləyən hər kəsə maraqlıdır. Gözəl bayramla bundan sonra nə edəcək, necə davam edəcək? Biz bunu sizin dilinizdən eşitmək istəyirik, təqribi bilirik. Gözəl bayramlı hardan həbsə atılıb,
siyasi fəaliyyətinə görə həbsdə atılıb, siyasi fəaliyyətini də qaldığı yerdən davam edəcək. Yəni həbsdə olmağın mənim mövqeyimdə cüzi zərrə qədər hər hansı bir dəyişiklik eləməyib. Hər hansı bir dəyişiklik yoxdur mövqeyimdə. Yəni ədalətli haqq yolundayıq, Azərbaycan cəmiyyətinin demokratikləşməsi, ədalətli bir cəmiyyət uğrunda mübarizə aparırıq. Bu bizim haqqımızdır. Bu mübarizəmiz də sona qədər davam eləyəcək. O günə qədər ki, Azərbaycanda siyasi məhbus problemi də həll olunacaq, Azərbaycanda azad mətbuat da olacaq, Azərbaycanda demokratiya da bərqərar olacaq. Azərbaycan insanı layiqli bir vətəndaş kimi yaşamağa haqqı çatacaq. Həmin günə qədər bizim mübarizəmiz davam edəcək. Elveda gəlir artıq gözəl xanım. Gəlin bura kafeyə keçin. Hörmətli izləyicilər, hal-hazırda Əli bəy. Yaxşı. Sizə çoxlu salamı var. Yol maşına keçsin. Jurnal sən şirkətində görsə də bilmirəm. Çox şükür, çox şadır. Unutmam siz ki, Gözəl xanımı niyə görə həbs eləmişdilər? Bəli, Gözəl xanım Azərbaycanın etiraz hərəkatının öncüllərindən biri, bizim miting komitəsinin rəhbəri olaraq bütün talana soğun, yalana soğun, korrupsiyaya soğun mitinglərinin əsas təşkilatçısıydı. Çağırıb hədələmişdilər, amma əlbəttə Gözəl xanımı hədələmək boş bir şeydi. Gözəl xanım çəkinən deyil, mərdlik, mübarizlik simvoludur. Sonra da şərliyib həbs eləmişdilər. İndi nəhayət bu 2 ilə yaxın həbs başa çatdı. Bütövlükdə Azərbaycan xalqına təşəkkürlər. Gözəl xanımın şərlənməsinə ilk gündən inanmadılar. Hamı bildi ki, o şərlənib, qanunsuz həbs olunub. Birinci bu mərhələdə biz Azərbaycan cəmiyyətinin dəstəyini hiss elədik. Ondan sonra da Gözəl xanımın həbsdə olduğu bütün bu 2 ilə yaxın müddətdə hər zaman Azərbaycan cəmiyyətinin dəstəyini özü də, biz də hiss elədik. Azərbaycan cəmiyyətinin dəstəyi gedərək artdı. Dəfələrlə böyük mitinglərdə Gözəl xanıma azadlıq tələb olundu. Gözəl xanım həbsdən də mübarizə mesajları verdi. Azərbaycan hakimiyyəti də nəhayət anladı ki, onsuz da nə Gözəl xanım tutduğu bu yolu bıraxan deyil, əqidəsindən dönən deyil. Azərbaycan cəmiyyətinin də dəstəyi günü-gündən artır və nəhayət özlərində güc tapıb düzgün istiqamətdə kiçik bir addım attılar. Çox təəssüf ki, bütün siyasi məhbuslar azad olunmayıb, amma biz yenə də Gözəl xanım üçün çox şadıq, o biri dostlarımızın azadlığa çıxması üçün çox şadıq. Bütövlükdə Azərbaycan cəmiyyətinə, Azərbaycan mətbuatına, bütün qədir bilən insanlara təşəkkürlər. Təşəkkürlər. Əli bəy, jurnalistlər səhər tezən buradadılar. Digər dostlar gələnə qədər sayımız maksimum 6 nəfər idi. Və burada əraziyə baxan bölmənin rəis müavininə qədər təqribən bir 10 nəfər mülki geyimli polislər var idi, formada polislər. Yaxınlaşıb soruşurlar ki, nə məsələdir? Deyirik, bəs Gözəl bayramını qarşılamağa gəlmişik, təhlükəsizliyi təmin edirik sizin. Buna münasibət biz nədir? Sizcə niyə görə belə edirlər? Narahatdılar. Bilirsiniz, xalq tərəfindən seçilməyən hakimiyyət olanda onlar hər şeydən şübhəli olurlar, narahat olurlar. İnsanların istənilən toplantısından narahat olurlar. İnsanların hətta sevincini paylaşmağından narahat olurlar. Amma indi bugün artıq problem o deyil. Bayram ərəfəsindəyik, hamımız sevinirik. Hökumətin narahat olması üçün də heç bir səbəb yoxdur. Ona görə də öyrəncəli olublar. Görünür, istənilən toplantını həyəcanla qarşılamağa öyrəncəli olublar. Adətkarda olan adamların da adətini dəyişməsi çətin olur. İndi biz yavaş-yavaş onları öyrəşdirəcəyik ki, qorxuları çıxsın və nəhayət Azərbaycan bir normal məcraya düşsün. Hamımızın bircə səylərimizlə inşallah bacaracağıq. Gördünüz, Gözəl xanım da elə həbsxananın qarşısından lazım olan hər şeyi dedi. Mübarizəyə davam, bütün dostlarımız gələcəklər, qaldıqları yerdən davam edəcəklər. Azərbaycan cəmiyyətinin müqavimət gücü daha da artacaq. Və Allahın köməkliyi ilə nəinki siyasi məhbuslarımızı, əsir vətənimizi də xilas eləyəcəyik. Bir gün azadlıq Azərbaycanın da haqqı olacaq. Necə bax, Gözəl xanımın haqqıdır, aldı. Eləcə də bütün siyasi məhbuslarımızın və sonda da əsir vətənimizin də, əsir torpaqlarımızın da, Qarabağ torpaqlarında azadlıq haqqını bircə mübarizə ilə alacaq. Millət istəsə hər şeyi bacaracaq, bacaracaq Allah qorusun. İnşallah. Thank you.
Qonşular da gəlib Gözəl xanımı qarşılamağa. Hə, biz qonşuyuq, sağ olun. Gözünüzə görə. Seyfa bəyçi də çox gözlədik. Gözümüz qısa bir qonşu. Xalamı da çox qalmayıb. Salamlarınız çıxacaq. Çox çox. Artıq gözəl bayramlı öz evinə daxil oldu, yaşadığı evə. Biz canlı yayımızı oradan edəcəyik. Qarışdan gəl. Ev balaca deyək. Gözəl xanım, şükürlər olsun. Ən çox o sevinəcək. Allahın bu günlərdə gəlir. Ürəyimiz gelişdi, bizim müxalifətçilərin olsun. Əksəriyyətin evim elədir. Hətta bu evə gələnlərə mən dedim ki, gedəndə evi görəndə utandınız, öldünüz, siz gediniz, kimin evinə gelirsiniz dedim, budur bizim. Elə vizit kartımız dedim. Bir manat aram pul yeməmişik. Ağlınız özünüzə gəlsiniz. Görüşmək istəyir, görüşmək istəyir. Alo. Hə, istəyirəm. Yığıncaq var orada. Yığıncaq var orada. Hə, çox sağ ol, çox sağ ol. Allah razı olsun. Sağ ol, çox sağ ol. Sən, sağ ol. Sağ ol, çox sağ ol. Partiya çıxdı, xəbər var. Xeyr, mən bilə çıxırıb. Bir-bir müavinə çıxırda bulunmadı, axı cöfənin gücünə güc qatıldı deyəyəm də. İnşallah. Gözəl xanımın, Fuad bəyin çıxmağı, bütün məhbusların çıxmağı önəmlidir, amma Gözəl xanımla Fuad bəyin partiyamız üçün, Milli Şura üçün, Azərbaycan müxalifəti üçün rolu çox böyük. Bu bir mənalıdır. Və bu adamlar da əslində həbs olunanda şəxsən özlərinə görə həbs olunmuyorlar. Onlar ictimai rollarına görə həbs olunurlar. Yəni, burada mən inanmıram ki, hansısa bir şəxsi qərəzliyi olur. Mən bilirəm ki, nə Gözəl xanımın, nə Fuad bəyin heç kimdən, belə deyək, o cümlədən hətta hakimiyyətlə, hakimiyyətin zirvəsində olanlarla da hər hansı bir formada şəxsi qərəzlik münasibətləri olmuyor, heç kimi təhqir eləməyiblər. Deməli, ancaq ictimai rollarına görə, ancaq cəmiyyətdə ictimai etirazı təşkil elədiklərinə görə, xüsusilə də xalq cəfəsini ayaqda saxladıqlarına görə bu adamlar hökumətin qara siyasında olub. Ümumiyyətlə, bir müddət, bilirsiniz, hökumətin planı vardı, xalq cəfəsini bitirmək planı vardı. İndi şükürlər olsun demək olar ki, biz o mərhələni adlamışıq, amma mən sizin yadınıza salmaq istəyirəm ki, hökumət nələrə getdi xalq cəfəsini bitirməkdən ötürü öz aləmində? Siz bilirsiniz bunu. Xalq cəfəsinə qarşı növbəti kampaniya başlandı nə zaman? 2014-cü ildə biz azad et mitinglərinə başladıq. Yadınıza düşdü?
Deməli, oktyabr, noyabr aylarında 2014-cü ildə o zaman nə olmuşdu? O zaman vətəndaş cəmiyyəti fəalları həbs olunmuşdular. O cümlədən Leyla Yunus, Xədicə İsmayıl, İntiqam Əliyev, Anar Məmmədov, Nidaçılar, çoxlu sayda vətəndaş cəmiyyəti fəalları həbs olunmuşdular. O zaman biz, demək, təşəbbüs göstərdik, o ağır represiya şəraitində azad et mitinglərdə başladıq. 2014-cü ildə o mitingləri keçirdik. Ondan sonra hökumət başa düşdü ki, hətta vətəndaş cəmiyyətini sarsıda bilsə də, ortada Xalq Cəbhəsi, Milli Şura, real müxalifət var və ona görə gəldilər bizim üstümüzə. Gözəl xanım xatırlayar, bizim o toplantıların birində biz bu məsələni müzakirə elədik. Dedi, artıq bütün hücumlar gələcək Xalq Cəbhəsinə qarşı, biz hazır olmalıyıq bu represiyalara. O zaman dostlar, rəyasət heyətində müzakirə olunurdu. İndi həbsdə olan, həbsdən çıxmaq ərəfəsində olan dostlar, hamımız bir-birimizə baxdıq, biraz zarafatlaşdıq. O dedi, neçə nəfər görəsən bizdən həbs olunacaq. Proqnozlar verdik, müxtəlif saylar səsləndirdik, yadınızda da Gözəl xanım. Hətta Seyyid bəy dedi, Allah qapısını açsın, dedi, birinci mən. Hə, bəli, bəli. Yox, hamımız... Deməli, biz bilirdik, artıq açıq-aşkar bilirdik ki, represiyanın ünvanı Xalq Cəbhəsidir, məqsəd Xalq Cəbhəsini susturmaq olacaq. O zaman açığı orada hələ heç kim həbs olunmamışdır rəyasətiyyətindən. Deməli, o zaman biz məsləhətləşdik, artıq ikinci, üçüncü eşalon rəhbərliyi haqqında planlar qurduq. Hətta o zaman planlar qurduq ki, nə qədər həbs olunsa biz strukturların idarə etməsini necə saxlayacağıq? Yəni, biz bunu açıq-aşkar görürdük. Niyə görə bu olub? Çünki biz bu represiyaların qarşısında dirəndik. Susmadıq. Xalq cəbhəsi olaraq, Milli Şura olaraq bu ölkədə baş verənləri durdurmaqdan ötürü qeyri-bərabər mübarizəyə atıldıq. Bax, həmin o 2014-cü ildəki mitinglər o demək idi, qeyri-bərabər mübarizə. Kütləvi qorxu mühiti şəraitində o mitinglərin təşkil olunması. Və ondan sonra, demək ki, birinci elə Seymur bəydən başlandı da. Birinci elə Seymur bəyin ürəyinə dammışdı, dedi, birinci mən olacam. Birinci Seymur bəy həbs olundu, ondan sonra, deməli, Asif Yusifli həbs olundu, sıra artdı, deməli, Məmməd bəy həbs olundu, Fuad bəy həbs olundu. Gözəl xanım sonra həbs olundu, Fuad bəydən sonra miting komitəsinin rəhbərliyini Gözəl xanım üzərinə götürdü. O dərhal həbs olundu, bilirsiniz, aparıb banda dildə hədələmişdilər, xeyri olmamışdı. Sonra Aqil bəy, mən rəyasət heyətini deyirəm və bütövlükdə partiyadan həbs olunanların sayı 16 nəfərə gəlib çatdı. Amma çox şükürlər olsun, dostlarımızın içərdə göstərdiyi dəyanətlə, xalqımızın çöldə verdiyi dəstəklə Xalq Cəbhəsi, Milli Şura ayaqda qaldı. Bir addım da geriyə atmadıq və bu günlərə gəlib çıxdıq. İndi sual oldu ki, müavinlər qayıdır, Xalq Cəbhəsinin gücünə güc qatılır. Ona görə mən bunları xatırladım. Əlbəttə, biz çox çətin bir mücadilədən keçdik. Çətin bir mücadilədən keçdik və mən çox şadam ki, bizim komandada olan dostlarımızın hamısı istisnasız olaraq üzü ağ, mərdliklə, bir addım geri qoymadan bu mübarizədən çıxdılar. Və yerikən Gözəl xanım, siz bizim deməli cəbhəçi dostlara bir məsələdə özünüz bilmədən kömək eləmişsiniz. Çox məsələdə, amma bunu da xüsusi vurğulamaq istəyirəm. Bilirsiniz ki, təkcə bu son kampaniyada yanvar-fevral aylarında 46 nəfər bizim cəbhə fəalını inzibati qaydada həbs ediblər. Onları aparıb hədələyirdilər. Onları tələb eləyirdilər ki, onlar mübarizədən çəkinsin. Bir-birindən xəbərsiz onlarla cəbhəçi, bilirsiniz nə demişdilər orada hədələnən zaman? Demişdilər ki, bizim 30-40-ımızın çəkdiyimiz inzibati cəza bir gözəl xanımın çəkdiyi deyil. Siz bizi təhqir eləyirsiniz ki, biz indi 30-40 nəfər bir gözəl xanımın cəzasını çəkməyə görə indi biz sizin dırnaq arası islah eləyəcəksiniz bizi. Biz indi bu yolu buraxacaq və ondan sonra... Siz həbs olunandan sonra o vaxt sizə çatdırmaq imkanımız yoxdur. Yox idi. İndi heç olmasa bunu deyək, siz də bilin. Cəmiyyət bilir bunu. Cəbhəçilər üçün bir şuar oldu. Siz həbs olunandan sonra cəbhəçilər hər fürsətdə, bunu sizin həbsinizdən sonra mən ifadə elədim, cəbhəçilər 100%-li dəstək verdilər bu prinsipə ki, bundan sonra bir halda ki, Gözəl Bayramlı həbsdədir, bizim üçün, hər bir cəbhəçi üçün həbsxanada olmaq yox, çöldə qalmaq çətinlikdir, əzabdır. Bizim üçün artıq həbsxana qorxusunu itirib, bir halda ki, Gözəl xanım bayramlı həbsdədir. Çox şükürlər olsun ki, bu ağır mərhələlər keçib,
Azərbaycan üçün yeni imkanlar yaranacaq, heç şübhəsiz yeni imkanlar yaranacaq. Millətimizin səyi ilə yaranacaq. Bunu hər kəs bilsin ki, ancaq bütövlükdə bu baş verən dəyişikliklərin müəllifi millətimizdir. Baş əyməyən, vaz keçməyən, haqqına sahib çıxan millətimizdən gedir söhbət. Bu millətimizin bu mübarizəsi olmasaydı, Azərbaycanda vətəndaş cəmiyyəti də məhv ediləcəkdi, müxalifətdə də məhv ediləcəkdi. Əgər bir neçə min insanın o möhtəşəm dirənişi olmasaydı, indi Azərbaycan Türkmənistanlaşmışdı. Ona görə də bu, indi kiçik də olsa bir qələbən bir məqamıdır və bu məqamda o millətin şərəfi üçün, ləyaqəti üçün dirəniş göstərmiş, ilk növbədə həbsdəykən və sonra da azadlıqda olaraq bu dirənişi göstərmiş bütün əqidə adamlarına, bütün Azərbaycandakı mübariz insanlara təşəkkür etmək lazımdır. Təbrik edirəm hər birinizi, millətimizin kiçik də olsa uğurudur və bu kiçik uğur bizi ruhlandırmalıdır ki, biz istəsək, bütövlükdə ölkəni dəyişə bilərik. Əli bəy, bir söz demək istəyirəm. Mən həmişə yazanda komitə deyirdim ki, Əli bəy dedim, zəbt eləmək üçün bu quşun qanadlarını qırarlar, bıraxarlar, uça bilməz. Bu günlər sizin qanadlarınızın ikisi də gəldi yerinə. İnşallah daha yüksək zirvələr uçarsınız. Sizi təbrik edirəm. Gözünüz aydın olsun. Bütün əqidə dostlarımızı təbrik edirəm. Gözəl xanımın gəlişi bizim üçün ən böyük bayram oldu. Əli bəy dedi, Dilarə xanım da vurguladı ki, Fuad qəhrəmanlı, gözəl bayramlı, cəbhə üçün böyük dəstəkdir. Ümumiyyətlə, yaxşı işləyirsiniz, yəni, xalq bunu görür. Hər şeydən əlavə, mən sizin çıxmağınız hamı üçün burada ruh yüksəliyi yaratdı. Elə bil, əvvəl bir işləyirdi, indi beş oldu bu. Rejim bu riskə getməyə məcbur qaldı da. Sizcə bu, onlar üçün nəyə nəticələnə bilər? Ya da nəyə görə sizcə bu riskə getməyə məcbur qaldılar? Mən sizin fikirləriniz mənə maraq oldu. Yəni, Azərbaycan Xalq Cəbhəsi Partiyası, yəni cəmiyyət üçün elə bir təhlükəli bir partiya deyil, sadəcə rejim üçün. Yəni rejim üçün özünə bir təhlükə hesab eləyir. Amma əslində Azərbaycan Xalq Cəbhəsinin missiyası, tarixdəki rolu hər kəsə bəllidir və Azərbaycan Xalq Cəbhəsi bundan çox 10 illiklər sonra da Azərbaycan tarixində öz sözünü deyəcək, Azərbaycanın şərəfli tarixində. Təbii ki, rejim Azərbaycan cəmiyyətinin dəstəyini gördü. İnsanların birliyini gördü. Mübarizə o edən insanlara, səmimi olaraq onlara dəstək oldular və rejim də bunu gördü. Bu bir daha onun özündə sübut edir ki, nə qədər ki, Azərbaycan xalqı bir olarsa, Azərbaycan cəmiyyəti bir yerdə olarsa, mübarizə insanları bir-birinə sıx birləşmiş olsalar, Azərbaycan hakimiyyəti təbii ki, geri çəkiləcək və geri çəkilməyə məhkumdur. Yəni, bunun başqa bir variantı yoxdur. Onlar üçün bu risk də olsa, təbii ki, mən də hesab edirəm ki, bu riskdir. Bizi elə belə həbs eləməmişdilər və hətta mənə bəzən bir iki nəfər vasitəsindən deyildilər ki, səni təqvimin həbsin sonuna qədər yatızdıracaqlar və mən deyirdim ki, hələ sonra bir görsünlər, bir raskrutka eləsələr. Mənim üçün xoşdur burada, artıq bütün hamı izinəndi, artıq hamı onsuz da bilirdilər. Yəni, gözəl bayramının ora daxil olmağı, artıq hamı bilirdi ki, bura AXCP sədri Əli Kərimlinin mavini gəlir. Yəni, hamını ona hazırlamışdılar, amma hamı bizə doğru gəldi. İlk əvvəllər insanlarda bir qorxu var idi, amma sonra bugün çıxanda mən o alqışları gördüm, insanların orada olduğum müddətdə mənə münasibətini gördüm. Azərbaycan Xalq Cəbhəsi Partiyasına, mübarizə insanlara ümid yeri onlar olduğunu, birbaşa onlar mənə ifadə edəndə mən həm kövrəldim, həm də sevindim. Dostlar, o kiçik bir mübarizədə, kiçik bir fədakarlıq da itmir. Hamı onun qədrini bilir. Bizim xalqımız o qədir bilən xalqdır. Bunu biləsiniz. Ona görə mübarizəyə davam etməkdir bizim prinsipimiz. Yəni bizim ayrı bir yolumuz yoxdur. Azərbaycan cəmiyyəti mütləq Azərbaycanda demokratiya bərqərar olmalıdır. Azərbaycan insanı yaxşı yaşamalıdır. Bu hər kəsin haqqıdır. Azad mətbuat olmalıdır. İnsanlar siyasi fəaliyyətinə görə həbs olunmamalıdır. Nə vaxt ki, nə qədər ki Azərbaycan hakimiyyəti bunu anlamaq istəmir, yəni bu mübarizə belə də davam edəcək. Biz haqq yolundayıq, Azərbaycan cəmiyyətində də şükürlər olsun ki, bizə dəstək verir. Bundan sonra da belə davam edəcək. Yəni, mövqeyimizdə heç bir dəyişik yoxdur. Əli bəy, 19 yanvar Milli Şuranın və Xalq Cəbhəsi Partiyasının keçdiyi istanın... Bir imkan verin, gəlsin sonra. Çok teşekkür ederim.
Xalq peydən xəbər var mı? Çıxıb bu. Yox, gözünüz aydın Əli bəy. Hoş gəlmisiniz. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. İnşallah ben sizin ailenin sonuncu siyasi məhbusu da gələr. İnşallah. Ama çok gözlədik, gördüm. Akşam ben uzaktan geldim, onu geç atamam. Olur, salih günler. Sağ olun. Sağ olun. Sağ olun. Gözəl xan, bilirsiniz, demək olar bugün çocuq bütün siyasi məhbuslar təqribən bir-birinə yaxın vaxtlarda və hər əsi şəhərin bir nöqtələrindən azadlığa bırakılacağı üçün dostlarımız bölünüb. Yəni, hamımız bir yerə yığışıb belə daha izdanlı şəkildə gəlmək istəyərdik. Və yəqin ki, onlar bizi canlı yayından izləyirlər. Onların adından bir daha təbrik edirik sizi. İstəyərdik onlar ürək sözləri deyəsiniz. Valla, çox böyük həyəcanla gözləyirik sizi. Çox sağ olun. Mən sizin hamınıza təşəkkür edirəm. Hər zaman bizim yanımızda olduğunuz minnətdaram Azərbaycan mətbuatına. Dostlarımızın hamısını təbrik edirəm. Yerdə qalan bütün siyasi məhbuslarımıza da tezliklə azadlıq arzuluyuruq. İnşallah həminəm ki, tezliklə onlar da öz azadlıqlarına qovuşacaq. Onların hamısının ailələrini, yaxınlarını, bütövlükdə mübarizə insanlarını, dostlarımızı, Azərbaycan cəmiyyətini təbrik edirəm. Bəs, sağlar. Deməli, Milli Şuranın 19 yanvar mitingindən sonra hakimiyyət bir qədər islahatlara meyilli kimi göstərməyə başlayır və bundan öncəki belə bayram qabağı siyasi məhbusların azad olunmasında az siyasi məhbusların adı hallanırdı. Bu sizcə indiki siyahıya görə daha çoxdur. Bu 19 yanvar mitinginin təsiri ola bilərmi? Yəni hakimiyyət geri çəkilməyə addım atmağa. Əlbəttə Teymur bəy, biz xatırlayaq ki, cəmi 2 ay 3 ay bundan qabaq nə baş verirdi. Deməli 2-3 ay bundan qabaq hökumət yeni bir siyasət başlatdı. Nə idi bu? Siyasi məhbusların həbs müddəti başa çatırdı. Bax, yadınıza salın. Bir çoxlarının yaddaşı yaman qısa olub. Deməli, cəmisi 2-3 ay bundan qabaq Azərbaycan iqtidarı, hətta həbs müddəti başa çatmış siyasi məhbusları da azad etməmək üçün ikinci dövrə saxta cinayət işlərinə başlamışdı. Yadınıza düşdü? Məmməd İbrahimlə bağlı, Əli İnsanovla bağlı belə bir qərarlar oldu. Mehman Hüseynovla bağlı oldu bu qərar. Başqa bir hicab məhbusu ilə bağlı bu qərar oldu. Şirəliyevlə. Şirəliyevlə də bağlı bu qərar oldu və deməli biz Məmməd bəylə bağlı bu qərar olanda böyük bir etiraza çevrildi. Birinci dəfə idi ki, Azərbaycanda cəza çəkmə müəssisəsinin qarşısında etiraz aksiyası keçirildi. Amma Mehman Hüseynovla bağlı bu addım atanda artıq bütün hamılıqla biz birləşdik və cəmiyyət başa düşdü ki, Mehman Hüseynov bir tərəf adamdır, siyasi ambisiyası yoxdur, ancaq korrupsiya ilə mübarizə aparıb. Hətta bunun da azadlığa çıxmağını həzm eləmirlərsə, deməli, məqsəd siyasi məhbusları daimi məhbəsdə saxlamaqdır. Və cəmiyyət bu mesajı aldı hökumətdən və barışmadı. 19 yanvarda Azərbaycan cəmiyyətinin o meydandan verdiyi mesaj məhz bu oldu ki, biz o siyasi məhbusların məhbəsdə ardıcıl ikinci, üçüncü dövrə saxta cinayət işləri ilə məhv edilməsini qəbul etməyəcəyik. Barışmayacaq. Bu mesajı verdi hökumətə. Ondan sonra hökumət anladı ki, geri çəkilmək lazımdır. Birinci Mehmanla bağlı qərara yenidən baxıldı, yadınıza düşür. Məyər bunun hamısını şuurlu şəkildə eləməmişdilərmi? Məyər təsadüfənmi o bıçaq çıxmışdı Məmməd İbrahimin başının altından? Məyər anlamırdılarmı ki, Əli İnsanov yaşlı adamdır, 13 il, 14 il artıq həbsdə yatıb, onu təzədən bir də şərləmək nə deməkdir? Başa düşmürdülərmi ki, Mehman Hüseynovu onsuz da saxta işə görə həbs ediblər, ikinci dəfə ona qarşı cinayət işi açmaq nə deməkdir? Başa düşürdülər, bilirdilər, bilə-bilə eləyirdilər, amma Azərbaycan cəmiyyəti bir sarı kart göstərdi, xəbərdarlıq elədi. Biz bunu qəbul eləməyəcəyik, dedi və hökumət də başa düşdü ki, artıq Azərbaycan cəmiyyəti daha ciddi partlayış ərəfəsindədir. Baxın, bu mesajı verirdi. Və yeri gəlmişkən, mən onu hiss edirəm ki, bu 19 yanvar mitinginin təsiri ilə bağlı söhbətlər
bir çox adamları çox maraqlıdır. Özü də özünü demokratik düşərgədə sayan bir çox adamları qıcıqlandırır. Mən onlara demək istəyirəm ki, dostlar, bu 19 yanvar millətimizin əl işi idi. Heç kim buna görə oradan hansısa bir dividend peşində deyil. Millətimiz birlikdə gözəl bir iş görüb. Niyə ona qısqanırsınız ki? Millət iradəsi vardı 19 yanvarda. Hökumət də o iradə ilə tədricən hesablaşmaq məcburiyyətini hiss eləyib. Əlbəttə ki, bütün sonrakı davranışların hamısının müəllifi Azərbaycan xalqıdır. Azərbaycan xalqı o möhtəşəm dirənişi göstərməsəydi, az əvvəl danışdığım proses davam eləyəcəkdi. Ona görə də bir mənalıdır bu. Həm məhbusların azad olunmağında, həm sosial sərəncamlarda, bütövlükdə bu prosesin sifarişçisi, hərəkət verici qüvvəsi 19 yanvarda ifadə olunmuş Azərbaycan xalqının iradəsidir. Və bir də, açıq onu da demək istəyirəm mən, yeni media formalaşır. Hal-hazırda, xüsusən indi Gözəl xanımın məhbəsdə olduğu illərdə daha da güclənib, Gözəl xanım həbs olunanda, digər bizim siyasi məhbuslar həbs olunanda bu yeni internet mediası bu qədər güclü deyildi, Gözəl xanım. Azərbaycanda klassik mətbuat məhv edilsə də, Azərbaycan mətbuat azadlığı səviyyəsində 163-cü yerdə dünyada olsa da, amma bu internet mətbuatının hesabına internet televiziyalarının, xüsusilə son vaxtlar YouTube kanallarının, Facebook-un, Instagram-ın, digər sosial şəbəkələrin hesabına Azərbaycan cəmiyyətinin iradəsi artıq çıxır ortaya. Və mən bizim yeni nəsil internet mediasını işlədən jurnalistlərimizə də öz təşəkkürümü bildirirəm. Onların da çox böyük rolu oldu. Bu xalq iradəsinin səfərbər olunması, ortaya çıxarılmasında onların da böyük rolu oldu. Və bir də yeni bir fenomen çıxıb ortalığa. Məhz bu internet mətbuatı çıxardıb ortalığa bu yeni fenomeni. Bu da aktiv vətəndaş, sosial şəbəkə istifadəçisi fenomenidir. Minlərlə insan evində elə oturaraq, iş yerində olaraq, yazdıqları yazılarla, yazdıqları şərhlərlə, verdikləri dəstəklə, demokratik düşüncəli insanların çıxışlarını, yazılarını tirajlamaqla, paylaşmaqla ümumi işə töhfə verirlər. Artıq minlərlə, on minlərlə insan könüllü şəkildə demokratiyanın yaydısına çevrilib. Mən o insanlara demək istəyirəm. Əziz dostlar, sosial şəbəkə fəalları, bu kiçik uğurun memarlarından, ən başlıca memarlarından biri də sizsiniz. Siz mənasız hesab eləməyin bu gördüyünüz üçün. Siz sadəcə orada yazdığınız yazılarla, yazdığınız şərhlərlə, müzakirələrə qatılmaqla, həmin bu haqqı deyən mövqeyi tirajlamaqla ölkədə ictimai rəyin formalaşmasına kömək edirsiniz. Və ölkədə artıq ictimai rəy siyasət meydanına qayıdır. Bax, fenomenal dəyişiklik bundan ibarətdir. Beləliklə, xalqımızın meydanlarda internet televiziyaları xırda da olsa, müsbət istiqamətdə atılan addımların əsas sifarişçisidir. Bunu hər kəs belə də bilsin. Hə, Azərbaycan hakimiyyəti bu sifarişi başa düşüb, çox yaxşı. Başa düşməyə də bilərdimi? Bilərdi. Amma özünə daha çox pislik eləyərdi. Ona görə də bu gün əgər Azərbaycan xalqının iradəsi ilə hesablaşmaq lazım olduğunu anlayışında olanlar varsa Azərbaycan hakimiyyətində, bundan Azərbaycan xalqı məmnundur. Heç bir kompleksə girmədən xalqın iradəsini reallaşdırmaq istiqamətində addımları davam eləmək lazımdır. Onsuz da xalqın iradəsinə qarşı daimi getmək mümkün deyil. Xalqdan böyük qüvvə yoxdur. Xalqla hesablaşmaq lazımdır. Başqa alternativi yoxdur. Ya tez, ya gec. Xalqın iradəsi hakim olacaq. Ona görə də heç bir qeyri-qanuni, hər hansı zorakı müqavimət göstərmədən xalqa, xalqın iradəsi ilə hesablaşmaq lazımdır. Bugünkü bu 50 nəfərə yaxın siyasi məhbusun azadlığa çıxması da Azərbaycan xalqının iradəsinin kiçik də olsa təntənəsidir. Sağ olun. Əli bəy, yeri gəlmişkən, əslində yerin olmasa da xalqa da maraqlıdır. 19 yanvardan sonra hakimiyyət artıq mitinqlərə keçirilməsinə icazə vermiş. Yəni, suni əngəllər yaradaraq icazə vermiş. Və Milli Şura və Xalq Cəhbəsi olaraq hansı addımlar atar sizdən sonra? Teymur bəy, biz hiss eləyirdik ki, bizim axı hakimiyyətimiz bu komplekslərə çox meyillidir. 19 yanvarda alınan mesajın zərurəti istiqamətində müəyyən addımlar atılacaq. Hökumət narahatdır ki, mitinglər davam eləyə-eləyə bu addımlar atılsa, cəmaat fikirləşər, böyük kampaniya gedər ki, bu hamısı mitinglərin təsiridir. Onsuz da
elə biri də bəs eləyir, amma indi onlara elə gəldi ki, məsələn təsəvvür eləyin ki, mart ayının içində də orada bir 30-40 min adam toplansaydı meydana, onlar siyasi məhbuslara azadlıq tələb eləsəydi, sonra da martın 16-sında fərman olsaydı, bu birbaşa bu mitingin təsiri kimi olardı. Ona görə də onlar belə deyək də bütün o beynəlxalq təzyiqləri də, xalqın neqativ münasibətini də gözə alıb mitingləri müvəqqəti dayandırıblar. Mitingləri daimi saxlamaq mümkün deyil. Biz mitinglərimizə davam eləyəcəyik, bütün siyasi məhbusların azadlığını tələb eləyəcəyik, sosial tələblərimizi yenidən gündəmə gətirəcəyik. Amma bunlar deyil ki, bizim əsas tələblərimiz. Bunlar əslində siyasi məhbusların azad olunması bizim verdiyimiz itkini bərpa eləmək üçündür. Onu bizdən almışdılar, biz onu geri alırıq. Sosial məsələlərin həlli bizim yolüstü böyük dəyişiklik ərəfəsində həyata keçirmək istədiyimiz işlərdir. Amma bizim əsas problemimiz, millətimizin problemi ölkədə dəyişimdir. Ailə hakimiyyətindən qurtarmaqdır. Bu bir mənalıdır. İndi nə qədər sosial sərəncam verilir, verilsin. Oğurladıqlarını gətirib Azərbaycan xalqına paylayacaqlar. Yox, büdcədir, orasından kəsib burasına yamayacaqlar. Bugün verdikləri 1 milyardı sabah inflyasiya, devalvasiya vasitəsilə 2 qat çıxardacaqlar cəmaatdan. Yaxud bu günləri bizim elə dərdimiz ancaq deyək ki, bugün azadlığa çıxan siyasi məhbusların azadlığı məsələsi deyildi ki, azadlıqdaydı da gözəl bayramlı. Bu aparmazdı mübarizə, heç gedib həbs olunmazdı, azadlığını da davam edərdi. O cümlədən digər siyasi məhbuslar. Əgər gözəl bayramlı bizlər barışsaydıq ki, bizim üçün öz azadlığımız ən böyük nemət olsaydı, o zaman heç bu işlərin altına girməzdi, elə azadlığımızı da biz saxlayardıq, o nisbi azadlığımızı. Bizim böyük arzularımız var, millətin arzusu var. 100 il bundan qabaq qurulmuş cümhuriyyət bərpa olunmalıdır. Ona görə mitinglər davam eləyəcək, gündəm həmin gündəmdir. Bu, əksinə, bizim apardığımız mübarizədə əldə elədiyimiz çox kiçik də olsa bir uğurdur və bu uğur əksinə bizim cəmaatımızı ruhlandırmalıdır. Millət ayaqda olanda, tələb eləyəndə haqqını, meydanlarda olanda görürsünüz, onunla hesablaşırlar. Buradan Azərbaycan xalqının bu bayram ərəfəsi aldığı mesaj bu olmalıdır. Ayaqda olacaqsa, haqqımızı tələb eləyəcəksə, haqqımıza yetişəcəyik. Ən böyük haqqımız da bu ölkədə nəhayət xalq hakimiyyətinin bərqərar olması olacaq. Demokratik seçkilərin keçirilməsi, xalqın istədiyi qüvvələri hakimiyyətə gətirməsi olmalıdır. İlham Əliyev nə qədər hakimiyyətdə olmalıdır ki? Dördüncü dəfə, 21-ci əsrdir bu, Avropa Şurasına üzv ölkədən gedir söhbət. Əl-Cəzair kimi uçqar, diktaturanın meydan suladığı, demokratiya təcrübəsi olmayan ölkədə millət barışmadı 20 ildən artıq hakimiyyətlə. 20 il bəsdir. Bizdə də indi 26 il olur artıq bugün sabah ata-oğul hakimiyyəti. Amma bura haradır? Bura ən azı tarixində 2 dəfə demokratiyanı dadmış və Avropa Şurasına üzv olan, böyük demokratik potensialı olan, böyük marifçilik tarixi olan bir ölkədən gedir söhbət. Bizim xalqımız demokratiya haqq eləyir, yaxşı idarə etmə haqq eləyir. Ona görə də bizim deməli hədəflərimiz elə kiçik deyil ki, ancaq İndi bizim girov götürülmüş siyasi məhbuslar azad olunsun, 2-3 dənə sosial sərəncam verilsin və bununla da Azərbaycanın problemi bitsin. Kim belə yanaşırsa məsələyə, o yanılır. Azərbaycanın özünü azad eləmək mərhələsi var qarşıda. Siz əminsiniz ki, digər dostlarımız çıxmayıblar, yoxsa başqa qarşıqdır? Çıxır artıq. Rəkan məhbuslar çıxır. Çox yaxşı. Onları da buradan təbrik eləyək. Təbrik eləyirik, dostlar. Təbrik eləyirik. O da çıxdı. Təbrik eləyirik. Hamısını təbrik eləyirik. Siz də sağ olun. Əziyyət çəkdiniz. Rəhət çıxdı, gözəl xanım. Mən bunu çoxdan gözləyirəm. Çox. Hara təbrik eləyəsiniz? Hara gedəcəyiniz? Qəhrəmanını gözləyirəm. Qəhrəman qəhrəmanını. Sizə